bırakara bırakara. Ayşe'nin lazım görüyor, vurma, lazım görüyor. Bana vurmura ne? Bu video bakırsa kanala abin olsun bana. Ay kardeş, ol değil ol da görsen Nervin'in adamdı. Özüme ne bakala? Abin olandan sonra like edin. Bakıram ha. Öyle değil, öyle de. Salam hürmet ve değerli kanal izleyicilerimiz. Bugün size təqdim edeceğimiz ev masa hazırda. 569, köhnə 569 nömrəli marşrutun, indiki 533 nömrəli marşrutun dayanacağının 30 metrliyindədir. 3 otaqdan ibarətdir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum isə həyətidir. Həyətinə rahatlıqla, gördüyünüz bu isə rahatlıqla maşın yerləşə bilir. Belə bir geniş həyəti var. 5 taş kürsülüdür, qoşadaşla dikilib. Gözəl tam təmirli 3 otaqlı həyət evidir. Keçin indi evin içərisinə, evin dəhlizi bu formadadır. Solda qonaq otağı yerləşir. Qonaq otağının da pəncərəsi öz həyətinə baxır. Qeyd edim ki, qaz su işıq daimidir, kombi xətti də çəkilib. Deməli, burada mətbəx yerləşir. Gördüyünüz kimi, qaz xəttinə kimi hər bir şey hazır şəkildədir. Burada sanitar qoşağı yerləşir. Santar qoşağında bütün avadanlıqları yerləşdirilib. Bura birinci yataq otağıdır. Bura isə ikinci yataq otağıdır. Gördüğünüz gibi geniş yatak otağı var. Dostlar, bir daha təkrarlayayım. Masa hazırda 569 nömrəli, köhnə 569 nömrəli, indiki 533 nömrəli avtobusun dayanacağının yaxınlığında yerləşir. 3 otaqdan ibarətdir. Həyətinə rahatlıqla maşın yerləşə bilir. Qaz, su, işıq daimidir. Kombi xəttdə çəkilib. Sənədi qupçadır. Qiyməti isə 37.000 manatdır. Belə dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.